Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layıklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Xankəndidə atəş səsləri yayıldı. Paşinyan Azərbaycan xalqına müraciət etdi. Həm Ermənistan, həm də Azərbaycan ictimaiyyəti öz hakimiyyətlərindən sülh tələb etməlidir. Bunu Ermənistan Başnaziri Nikol Paşinyan Avronyus telekanalına müsahibəsində deyib. Jurnalistin hazırda siyasətçilərə deyil, Azərbaycan xalqına bir mesajınız varmı sualına Paşinyan belə cavab verib. Bilirsiniz, bunu yaxşı can hesab etmirəm. Çünki iki siyasətçi bir-biriyle danışanda əslində iki xalq danışır. Çünki bir tərəfdə o xalqın seçdiyi, digər tərəfdə bu xalqın seçdiyi danışır. Ona görə də nə danışırıqsa, bu beynəlxalq platformadır, o da həmin xalqa hesablanıb. Amma deyiləsi bir şey varsa, demək olar ki, ilk andan dediklərim həm də Azərbaycan xalqına hesablanıb. Belə hallarda növbətçi cümlələr olur. Deyirlər ki, biz burada çoxdan yaşayırıq və uzun müddət yaşamalıyıq, məncə bütün sözlər deyilib. Yeri gəlmişkən, bəlkə də həm Ermənistan, həm də Azərbaycan ictimaiyyətinə eyni dərəcədə yönəlmiş bir şey var. Çünki həm Ermənistan, həm də Azərbaycan ictimaiyyəti öz hakimiyyətlərindən sülh tələb etməlidir. Bu, ictimai tələb və sülh, çeviklik və bu tələbi həyata keçirmək bacarığı kimi formalaşdırılmalıdır. Bugün səhər saatlarında Xankəndi şəhərinin mərkəzində atəş səsləri eşidilib. Bu barədə erməni mediası məlumat yayıb. Məlumata görə, huşsuz vəziyyətdə olan Xankəndi sakini ov tüfəngindən havaya atəş açıb. Bu və gündəmdəki bir çox xəbərləri bugün saat 11:30-da ekspert jurnalist Elçin Aloğlu ilə müzakirə edəcəyik. Müzakirədə tamaşaçılarımız da iştirak edə bilər.